Avqustun 11-də Prezident İlham Əliyev Heydər Əliyev seyrəngahına gəldi. Burada görülmüş yenidən qurma işləri ilə tanış oldu. Sonra Prezident İlham Əliyev burada istirahət edən rayon sakinləri ilə görüşdü. Sakinlər ölkənin bir güşəsi olan Cəlilabadda aparılan abadlıq quruculuq işlərinə görə dövlətimizin başçısına minnətdarlıqlarını bildirdilər. Dövlət başçısı ölkədə hökm sürən inkişaf və sabitliyin respublikanın hər yerində olduğu kimi Cəlilabadda da yaratdığı gözəl əhval-ruhiyyədən məmnunluğunu ifadə etdi.